Cavab verirəm. Hər birinizi ümid edirəm yaxşısınız və enerjiləriniz qaydasındadır və biz bürclər seriyamızla davam edirik. İstirəm belə qoyum, siz yaxşı görəsiz. Aha, məndə yaxşıdır. Hə. Deməli, Ox atan bürcü ilə davam edirik. Görək Ox atanlar onlar nələr gözləyir. Bu arada hansı bürcləri keçmişdim? o bürc qalıpları olmuşdu. Onları bu dəfə sona saxlayacam. Hansılar çəkilmişdi? Onları birinci çəkəcəm ki, onlar tot gözləməsindən. Gələk, oxatan bürcləri, aprel ayı gündəmləri necə olacaq? Özünüzə niyyət alın. Aprel ayı oxatan bürcləri. Aprel ayı oxatan bürclərinə niyyət alırım. Və sonda mələklərdən də mesaj sizin üçün çəkəcəm. Çox gözəl gəldi kartlarınız. İlk növbədə ona deyim ki, ailə ailə üzvlərinizi və sevdiklərinizi sevindirəcək, sizi sevindirəcək xəbərlər alacaqsınız. Yeni təkliflər, eyni zamanda yeni yolculuqlar, səfərlər və ailədə gözəl, belə deyək də, sevgi dolu, huzur dolu anların keçirilməsi gözləyür əziz oxatanlar sizi ailələrinizə yeni bir insanın daxil olması, ola bilər hamiləlik xəbəri, ola bilər evinizdə kiminsə yeni bir insan daxil olur sanki ailə üzvlərinizə ə, yeni bir pul mənbəyinin yəni bəlkə yolda, yolçuluqda olarkən sizə təklif gəlsin, iş təklifi ola bilər. Yeni bir iş ə, və yaxud da yeni bir pul mənbəyi eyni zamanda. Bəli, çox gözəl ə, yeni pul imkanları, pul sərvətləri, belə deyək də, pul qapıları açılacaq sizin üçün e, və bu da sizin ailənizin ümumi huzuruna çox gözəl təsir göstərəcək və evdə və ailədə gözəl e, belə deyək də, hədiyyə alma, hədiyyə vermə, siz öz e, yaxınlarınızə kömək edə bilərsə, hədiyyələr ala bilərsiniz, eyni zamanda hədiyyələr verə bilərsiniz. Yəni çox gözəl belə ə, huzur və bolluq bərəkət dolu bir aprel ayı olacaq sizin üçün əziz oxatanlar. Başqa necə oxatanlar nələr gözləyir aprel ayında? Huzur, dəngə. Baxın. Burada e xüsusilə həyatının xərçəng olan oxatanlar varsa, çox rahat deyəcəksiz. Öz ə, məntiqlə irəllədiyiniz, məntiqlə savaştığınız bütün mövzularda ə, rahatlıq sizdə olacaq. Mübarizə aparanlar var, xüsusilə iş karyerə həyatında, böyük mübarizə və mübahisə altında işləyənlər öz statusunuzu müdafiə edə biləcəksiz və bunun sonunda ə, bir ə, yargılama döənəmi olacaq. Hər kəs özün etdiyinə görə cavab verəcək və çalışın ki, sizə qarşı ə, Yəni kimlər ki, e, hücum eləmək istirlər, onlardan özünüzü qoruyasınız və qor qoruyan zamanda adil olasınız, çünki ədalət e, bərqərar olacaq deyir e, bu məz sonunda. Biraz e, ola bilər ki, yuxularınızda biraz qorxulu yuxular gələ bilərsiz, oxatana. Bir də olmayan şeylər, halüsinasiyalar, belə olmayan ə, qorxular sizi incidəcək, amma əslində bunlar yoxdur. Bəzən oxatanların isə üzərində ağırlıq olduğunu hiss, hiss eləyəcəksiniz, yatanda ya diksinib oyanacaqsınız. Yəni sizin yuxularınızda sanki isə məna olmaq hiss edəcək. Əslində var olmayan şeylər, daha bu sizə məna olan şeylər. Bəzilərinizin həyatına isə əzizlərim, Xaçeng Əqrəb balığı bürclü subayların həyatına ə, yeni bir insan daxil ola bilər. Çox duyğusal, çox ə, ata şəfqəti ilə yaxınlaşa bilən, ə, sevgi dolu, romantik bir insan həyatınıza daxil olacaq. Başqa görə, oxatanlar nələr gözləyir? Əziz oxatanlar, yeni bir üfüq, yeni bir səhifə, yeni bir layihə Yenilənirsiniz, bir sözün hər şeyi yenə başlayırsınız. Əlinizdə qəşəng qılinciniz öz hədəflərinizə uğrunda ə irəliləyirsiz. Beyninizə yeni kreativ ideyalar gəlir. Kartlar da deyir ki, sən çox uğurlusansan, sən çox möcüzəvi bir istedada sahibsən və durumlar netləşəcək və yüksəlişə doğru gedirsən. Bəziləriniz həyatınızın iruheşini tapacaqsınız və çox etkilənəcəksiniz. İruheşinizi tapdığınıza görə də bəyılənəcəksiniz. Kariyerə həyatınıza yeni bir səhifə açıla bilər. İş axtaran oxatanlar xüsusilə iş tapacaqsınız. Əgər işləyirsinizsə, yüksəliş sizin də olacaq. Yeni bir şöbə, yeni bir iş həyatı sizi gözləyir və çoxunuzda işdə işte dolçu əks tərəzi enerjisində insanlardan gələn köməklər və sifrlan sanki yeni bir üfüq açırsınız öz iş həyatınıza, yeni bir karyera açırsınız və bu yeni başlanğıcdılar sizi biraz ikilemlərə sala bilər, amma deyim ki, o yeni başlayacağınız işdə də çox istedadlı olacaqsınız hər kim. Sadəcə bəziləriniz bəzi Hamilə olan oxatanlar ehtiyatlı olun, övladınızı, övladınızla bağlı biraz ehtiyatlı olun. Xüsusilə qadın olan, yəni oxatanlar öz xarici görünüşlərləmi, yəni qadınlığa aid olan e, əgər hər hansı bir planınız varsa, bunu hələ ki eləməyinizi məsləhət görmür kartlar. Yəni nə bilim saçımı rəngini dəyişmək istəyirəm əlbəttə Nə nəsə bir şey. Bununla bağlı biraz ehtiyatlı olmağınız da fayda var. Ola bilər ki, həm pulunuzu itirərsiz, həm sağlamlığınızı itirərsiz. Ona görə sağlam qadınlığa aid olan şeylərdə böyük dəyişikliklər etməyin, əziz Oqatan bürcləri. Sonra görək Oqatanlar aprel ayında nələr gözləyir. Diyərdin ki, bəlkə də əy aprelin ən şanslı bürclərindən birisinizsiz, çünki həm huzur, həm xoşbəxtlik, həm rahatlıq sizinlə olacaq. Ola bilər bir xanım düşməninizin var olduğunu öyrənəcəksiniz. Arxanızdan işlər çevirən bir xanım var. Bəzilərinizdə hava, bəzilərinizdə su elementli bir xanım arxadan bəlkə bir işlər çevirdiyini də görə biləcəksiniz, amma narahat olmayın. Bir ee insanla həmin bu məsələ ilə üzləşəcəksiz və burada da qalib olan siz olacaqsınız. Əgər boşanma ərafəsində olanlar varsa barışacaqsınız. Əgər dövlət qapısında bir məsələn işdən çıxma təhlükəniz varsa, nə bilməndə hər hansı bir məhkəmə prosesiniz varsa, dövlət qapısında bir üzləşməniz varsa, haqlı olan tərəfsiz olacaqsınız. Məhkəmədə işləmək istəyənlər varsa, narahat olmayın. Aprel ayının sonlarına doğru məhkəmə işində işləmək istəyənlər varsa, siz də sevindirici xəbərlər alacaqsınız. Əziz oxatanlar, zaman-zaman sadəcə bilisiz, sizin ehtiyacınız olacaq meditasiyalar. Təsisə baxın burda 2 dənə ayrı-ayrı meditasiya. Meditasiyalar eləyin, dualar eləyin əzizlərim. Yəni vəziyyətə düşəndə olacaq ki, siz elə bir anlıq enerjidə qopmalar olacaq. Yəni hal-hazırdakı enerjidə ya keçmişə gedəcəksiniz, ya gələcəyə gedəcəksiniz. Anda qalmayacaqsınız da. Keçmişlə bağlı çox düşünəcəksiniz, biraz belə kəpsiz olacaqsınız. Görürsüz, bu da sizə gəşə buradan bir hədiyyə gətirir. Əgər istəmiramsağızmızdanırsız, həmin vaxta deyir, meditasiyalar eləyin, ümumiyyətlə meditasiyalar və Tanrıyə dua, ibadətlər, çünki xüsusilə eee yəni gözəl bir aydasız və həyatınıza ola bilər Xərçəng bürcündən kimlərsə gələ bilər. Əziz Oxatanlar və ya Xərçəng bürcünə çox böyük bir tək, ə, köməyinə ə, yəni onun sizə olan dəstəyi ilə bir şeyi tamamlaya bilərsiz və həyatınıza çox güclü, çox böyük tamamlanma enerjisi və xoşbəxtlik enerjisi daxil olur və dediyim kimi bəlkə də aprel ayı üzrə hələ ki çəkilişlərimdən ən şanslardan biri Oxatanlar da. İndi görək mələklər Oxatanlara nələr deyir. 3 dənə kart çəcəm. Xoşatan bürcləri aprel ayı üçün onlara ümumiyyətlə mələklər və mesaj görür, göndərir. Planetlər, kainat. 1-ci bu evli olan və övladı olan oxatanlara gəldi. Opal mələyi deyir, dünyadakı və cənnətdə olan bütün uşaqların xoşbəxtdir və Tanrı Tanrı və mələklər övladlarını qoruyurlar. İstər bu həyatında, istər keçmiş həyatında və yəni bizim bilirsiniz də ruhumuzun bir keçmişi də keçmiş həyatları olur, bir neçə dəfə bizim dünyaya gəlişimiz olur və deyir ki, sənin övladların çox xoşbəxt olacaq və Tanrı və mələklər onları qoruyub. Narahat olma. İkinci passion gəldi, səbir. İndi deyir öyrənmə, işləmə və bilgi toplama zamanıdır. Hal-hazırda sən düşün ki, sən bir öyrəncisən, yəni sən bir tələbəsən. Çünki bir yaxın gələcəkdə bu indi öyrəndiklərinlə böyük bir zirvəyə çıxacaqsan və Franseska mələyi isə sonda dedi ki, tam indi nəyi arzu edirsən, onu gözündə canlandır. 21 saniyə o həmin o var olan şey düşün. Yəni ki nə istəyirsənsə 21 saniyə onu düşün, gözünün qabağını artıq olmuş kimi gətir. Çünki 21 saniyədən sonra kainat bizi eşitməyə başlayır. Və ə, həmin o şeyin olmasında sənin beyninə belə mənfi-mənfi bir şeylər gəlir, onu da at ordan və onu canlandır ki, o şey olsun. Bax belə məncə çox gözəl idi əziz ə, oxatanlar yüksələn oxatanlar ə, alın qəbul eləyin növbəti birc video videomuz isə tərəzlər haqqında olacaq özünüzə yaxşı baxın